Qardaşlardan biri bidət daşıyıcılarından biri ilə ünsiyyətdədir. Ona dedikdə ki, onunla oturub durma, o deyir ki, nə olsun, əsas odur ki, bidətçi deyil və bu əməlinə Şeyx Abdurrazaq Hafizahullahı dəlil gətirir. Ümumiyyətlə bilmək lazımdır ki, qardaşlar, bir insandan uzaq durmaq üçün, yəni illah da bidətçi olması vacib deyil. Yəni o insan bidətçi olsun, ondan hamı qaçsın. Ola bilər ki, bidəti daşıyır. O bidətçiyə o fikri daşımaqda yardım eləyir maddi və ya məsəl üçün mənəvi dəstək verir ona. Aydındır? Hər bir halda bunlardan uzaq düşürsən. Onların hökmləri müxtəlif olar, amma onlarla müamilə müəyyən məsələlərdə eynidir. Xüsusən də onlara, yəni onlardan uzaq durmaq, onlardan çəkinmək məsələsində. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Kəb ibn Məlikdən sahabələrini çəkindirdi, özü də çəkindi. Kəb ibn Məlik bidətçi deyildi ki. Yəni belə bir gətirmək ki, bidətçi deyil, yəni onda bizdə yəni sözdən elə çıxar ki, Kəb bidətçi idi. Yəni yalnız bidətçidən uzaq durulur. Belə başa düşülür cavab verməyindən ki, yəni ancaq bidətçidən uzaq durulur. Yox, ancaq bidətçidən uzaq durulmur. Ola bilər bidətçi deyil, lakin sahibul bidədi, bidət daşıyandır və s. və s. məzəmmət olunmuş bir sifətlə sifətlənib. Amma Şeyx Abdurrazzaqı və ya başqa bir şeyxləri gətirmək, yəni hansısa bir məsələdə olmaz elə şeylər eləmək. Çünki hansısa bir alimi özünə sipər olaraq gətirmə. Yəni bir əməl edirsən və deyirsən ki, və filan alim də belə edib. Sünnə nədir? Peyğəmbər sallallahu əleyhi və səlləm nə edib? Yəni ümmət alimləri nə edib? Aydındır, nə deyib? Qaldı ki, alim nə edir, nə etmir? Buna alimlər yəni baxırlar, onlar cavab verirlər, onlar yəni tələbələri yönəldirlər. Amma bizə düşən elə o alimlərin Şeyx Abdurrazzaq olmaq daxil olmaqla, başqa alimlərin Şeyx Abdurrazzaq daxil olmaqla, başqa alimlərin yazdığı kitablarda, dediyi sözlərdə qoyduğu sələfin, əhl-i sünnənin yoludur. Ona əməl eləmək. Onlar da nə deyirlər? Deyirlər, istər bidət fikir daşıyan olsun, istər lap bidətçi olsun, onlarla uzaq durun, onlardan oturmayın, onlarla uzaq durun, onlarla oturmayın. Amma şeyxin hansısa bir hərəkəti, hansısa bir əməli bizim üçün, nə də müsəlmanlar üçün dəlil deyil. Aydın da dəlil Quran və sünnədir. Bu cür yanaşma xatadır, səhvdir. Allahdan istəyirik ki, Allah Teala qardaşımıza doğru yolu göstərsin, ona yəni müvəffəqiyyət nəsib etsin. Və sallallahu nəbiyyina Muhammedin və alə alihi və sahbihi ecmaîn. Son olaraq biz sələfiliyin hər bir insanın gedə bilməyəcəyi ağır bir yol olduğunu görürük. Bu yolda sabit olmaq üçün bizə nə nəsihət eləyərdiniz? Ümumiyyətlə, yəni kim ki kitab və sünnə üzərindədir, o ən birinci Allah Taala'dan dua edib istəməlidir ki, Allah onu sabit saxlasın. Çünki sabitlik Allah Taala'nın yəni əlindədir. Əgər Allah Taala sabitlik vermərsə, insan sabit qala bilməz. Allah Taala buyurur ki: "Və laula an səbbətnəkə laqad kittə tərkanu ileyhim şey'an qalilə." Ey Muhammed, biz səni sabit saxlamasaydıq, sən də onlara tərəf meyl edərdin. Yəni Allah Taala sabitliyi özünə tərəf, özü üçün aid olduğu, özünə aid olduğunu bəyan eləyib bizə. Allaha dua eləmək və sabit qalmış insanların ətrafında, yəni cəm olmaq, onların fikirlərinə qulaq asmaq və yəni özünə arxayın olub mən sabit qalaram, mən nəsə bilirəm, mən nəsə öyrənmişəm deyib də bu cür yəni şeylərə yönəlib, yəni insan aza bilər. Ona görə sabitlik sənin öz nəfsindən deyil, Allahdandır. Dua eləmək və həmçinin sabit bir topluma meyl eləmək, onlarla oturmaq, onlarla durmaq ola bilər. Yəni hansısa bir adamın ağlamağı, hansısa bir adamın gözəl danışığı səni yəni aldada bilər. Yəni bu qədimdə də olub, indi də olub və Peyğəmbər sallallahu əleyhi və səlləm gözəl danışığı sehirlə bərabər tutub, vəsf eləyib və deyib sehirbaza oxşuyur və ya sehirbaz sözünə oxşuyur və ya o sehirdir. Nədir sehir? Sehir Allahdan şeydir. Sehir Allahdır. Ola bilər. Ona görə bax, yəni sağlam insanların fikrinə, sağlam insanların yönəltməsinə və o cür get. Bir insanın ağlaması, bir insanın gülməsi və bir insanın gözəl danışması və s. Bu, yəni o meyar deyil. Bu gözəldir, olsa gözəldir. Amma meyar olaraq bu deyil. Meyar olaraq nədir? Allahın kitabı və Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsi. Bu cür qalsaq, dua etsək və sağlam insanların yanında olsaq, inşallah sabitliyimiz Allahın izni ilə davamiyyətdə olar. Allah razı olsun. Allah sözdən razı olsun.